2021-ci ilin son ayıdır. Hər il olduğu kimi, bu ildə Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində fəaliyyət göstərən institut və təşkilatlar 2021-ci ildəki elmi və elmi təşkilatı fəaliyyətləri ilə bağlı yekun hesabatlarını ictimaiyyətə təqdim edirlər. AMIAN-ın Milli Azərbaycan Tarix Muzeyinin icraçı direktoru, tarix üzrə fəlsəfə doktoru Fərhad Cabbarov da ilin yekunu ilə əlaqədar Elm TV-yə danışıb. Əsas işlərdən biri bizim 44 günlük müharibə mövzusuna həsr olunmuş, zəfər tariximizə həsr olunmuş, ölkəmizdə ilk dəfə olaraq sərginin keçirilməsiydi. Biz keçən ildin sonlarından, demək, şəhid ailələri ilə, qazilərlə və müharibə iştirakçıları ilə mütəmadi görüşlər keçirmişik və onlar muzeyin belə deyək, müraciətinə, xahişinə cavab olaraq öz əşyalarını muzeyə hədiyə ediblər və bu deməli əşyalar əsasında 2021-ci ilin əvvəlində muzeydə ayrıca fond yaradılmışdı, Vətən Müharibəsi fondu. Və bizə verilən əşyaların hamısı o fonda toplandı. 2000-dən artıq material toplandı bu fonda. Həmin materiallar əsasında muzeydə sərgi təşkil edilib. Açılışı iyun ayına təsadüf edən sərgi hazırda da ziyarətçilərə açıqdır. Sərgidə 200-dən çox şəhid və qazinin geyimləri və xatirə əşyaları nümayiş etdirilir. Bildiyimiz kimi 2021-ci ilin nizami ili elan olunması ilə əlaqədar ölkəmizdə silsilə tədbirlər həyata keçirilir. AMIAN-ın Milli Azərbaycan Tarix Muzeyində də həmçinin dahi şairə həsr olunan sərgi zalı yer alır. 2021-ci ilin may ayında Nizami Gəncəvi və Azərbaycan Atabəyləri Dövləti adlı sərgi açıldı. Bu il deməli həm də Atabəylər Dövlətinin yaranmasının yubileyi idi və biz qərara gəldik ki, Nizami Atabəylər Dövlətinin müasiri olduğu üçün bu sərgiləri mövzu baxımından yaxın olduqları üçün bu sərgiləri birləşdirək və bizim muzeyin fondlarında Nizami dövrünə, Atabəylər dövrünə aid olan əşyaları həmin bu sərgidə nümayiş elətdiririk. Yeri gəlmişkən deyim, bu muzeyin tarixində ilk belə bir sərgidir. Bundan əlavə, bu il ərzində muzeyin elmi işçiləri tərəfindən 20 kitab nəşr olunub. Pandemiya ilə əlaqədar muzeyin əməkdaşları onlayn şəkildə beynəlxalq konfranslarda çıxış eləyib, beynəlxalq elmi layihələrdə iştirak eləyiblər. Milli Azərbaycan Tarix Muzeyində mühafizə edilən eksponatların elektron sənədləşməsi muzeyin əsas istiqamət planlarından biri hesab olunur. Qeyd eləyək ki, bu il ərzində muzeyin kolleksiyasındakı 10 mindən artıq eksponatın elektron sənədləşməsi hazır edilib. Bu proses davam etməkdədir. Muzeyin əsas istiqamət planlarından biri də marifləndirmə məsələsidir. Muzeyin əsas fəaliyyət istiqamətlərindən biri bu marifləndirmə işidir. Biz ali təhsil müəssisələri ilə orta məktəblərlə mütəmadi görüşlər keçiririk. Seminarlar təşkil olunur, uşaqlar üçün, şagirdlər üçün burada ekskursiyalar təşkil olunur. Muzeyin nəzdində Hacı Zeynal Abdin Tağıyev klubu, Arxeo klub fəaliyyət göstərir, Gənc Muzey Şünaslar klubu fəaliyyət göstərir və biz bu klublar vasitəsilə həm Azərbaycan tarixinin və mədəniyyətinin tanıdılması istiqamətində işlər aparırıq. Eyni zamanda gənclərdə vətənpərvərlik ruhunun aşılanması istiqamətində də işlər gedir. Dürrə Həsənova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV üçün.